Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 28b. Bugünkü 3 dəqiqəlik dərsimizdə alimə və amilə feillərinin mədi, yəni bitmiş zaman formalarını öyrənəcək. Bu dərsin sonunda isə Quranda təxminən 28800 dəfə təkrarlanan 118 söz öyrənmiş olacaq. Siz həmçinin bu iki sözün bitmiş formalarından istifadə edərək ərəbcə 32 yeni dialoq öyrənmiş olacaqsınız. Dərs boyunca TPI-dən istifadə etməyi də unutmayın. Gəlin ilk sözümüzə keçək. Alimə o bildi deməkdir. TPI-dən istifadə edərək bu sözü digər əvəzliklərlə işlədək. Alimə o bildi. Alimu onlar bildilər. Alimtə sən bildin. Alimtu mən bildim. Alimtum siz bildiniz. Alimnə biz bildik. İndi isə bu sözləri yalnız ərəbcədən təkrar edək. Alimə alimu. Alimə alimu. Alimtə, alimtu. Alimtə, alimtu. Alimtum, alimnə. Alimtum, alimnə. Çox gözəl. İndi gəlin bu sözləri danışıq ərəbcəsində istifadə edək. Bizlər hər birimiz bir şeylər bilirik. Ona görə də sualları nəam, yəni bəli olaraq cavablandıracaq. Yəni o bildimi sualına, bəli, o bildi cavabını verəcəksiniz. Həl alimə, nəam, alimə. Həl alimu, nəam, alimu. Həl alimtə? Nəam, alimtu. Həl alimtum? Nəam, alimnə. Bir çoxumuz da Quran oxumağı bilirik. İndi gəlin Quranı bilmək üzərindən həl aliməl Qur'anə sualını verərək ona bəli şəklində cavab verək. Beləliklə, həl aliməl Qur'anə? Nəam, aliməl Qur'anə. Həl alimu əl Qur'anə? Nəam, alimu əl Qur'anə. Həl alimtə əl Qur'anə? Nəam, alimtu əl Qur'anə. Həl alimtum əl-Qur'anə? Nəam, alimnə əl-Qur'anə. Çox gözəl. İndi isə ikinci sözümüz olan amilə sözünə keçək. Amilə o etdi deməkdir. Yəni bir şeyi etmək. TPI-dən istifadə edərək bu sözü digər əvəzliklərlə işlədək. Amilə o etdi. Amilu onlar etdilər. Amiltə sən etdin. Amiltu mən etdim. Amiltum siz etdiniz. Amilnə biz etdik. İndi isə bu sözləri yalnız ərəbcədən təkrar edək. Amilə, amilu. Amilə, amilu. Amiltə, amiltu. Amiltə, amiltu. Amiltum, amilnə. Amiltum, amilnə. Çox gözəl. Gəlin bu sözləri də danışıq ərəbcəsində istifadə edək. Sualları nəam, yəni bəli olaraq cavablayacağıq. O etdi mi? Həl amilə, bəli o etdi. Nəam, amilə şəklində. Beləliklə, həl amilə, nəam, amilə. Həl amilu, nəam, amilu. Həl amiltə, nəam, amiltu. Həl amiltum, nəam, amilnə. Çox gözəl. Biz bilirik ki, xayr sözünün mənası xeyirli, yaxşı deməkdir. Xayrun sözü mübtəda, xayran isə tamlıqdır. Biz cümlədə əvvəlcə o xeyir bir şey etdi mi? Həl amilə xayran? Deyə sual edəcəyik. Siz isə cavabda nəam deyərək təsdiq edəcəksiniz. Beləliklə, həl amilə xayran? Nəam amilə xayran. Həl amilu xayran? Nəam amilu xayran. Həl amiltə xayran? Nəam amiltu xayran. Həl amiltum xayran? Nəam amilnə xayran. Bu dərsimiz də sona çatdı. Videoya təkrar baxmağı və dəftərinizdə qeydlər aparmağı da unutmayın. Növbəti dərsdə görüşənədək, vəssəlamu aleykum.